Salam aleykum. Hardayam ökməli? Qob yolundayam. Bir dənə sizin təzə 11 min ilkin ödənişdən ev tapmışam. Əşyalı 17 minə. Nəqd. Yox, kreditlər əşyasız 16 minə, nəqdi isə 15 minə. Nə hər cür ala bilərsən də. Ev güclü əşyası var, həqiqətən çox əşyası var. Ha baxın, kuna mebel onsuz da əşyalı da əşyasız da qalacaq. Yəni belə güclü əşya yoxdur. Belə baxıram ki, əşyalı deyil. Yəqin bunlar əşyalı burada. Bir dənə də burada yataq otağımız. Zal studiya 2 otaqlı evdir. Yəni belə bu dumani bir evdir. Nə çəkim, nəyi göstərim? Olan budur, göz qabağındadır. Amma hazır köç yaşatda işığı şotskina kimi var. Burada bir dənə yataq otağıdır. Nə görürsünüzsə daxili bir dənə televizordan başqa əşya alıyor. 11 min ilk ödənişlə yenə deyirəm, əşyasız 16 min manata. İndi Wi-Fi-nə əsas Wi-Fi-dir. Wi-Fi-nə kimi var. İndi hamam sanuzeli bir dənə qaldı. Hamam sanuzeli də